Aşamı seyir olsun. Gördüğünüz kimi ben bugün 5. defadır ki cehd edilerek efire çıkıram. Lakin az bir kısa müddetten sonra efirim dayandırılır. Meselenin mahiyetine seherden 5. defadır ki bakırsınız ve mahiyetini bilirsiniz. Ve nihayet kararı aldım ki ben efir kurularımla değiştireyim. Görün belki indi kesilmesin benim efirim. Sizinle söhbət edebilirim. Bildiğimiz kimi bugün devlet seviyesinde adama sefer davet təşkil edilmişti. Yüzlerle insanlar, GHT üzvləri, jurnalistler, yerli ve beynəlxalq media nümayəndələri orada oldular. Təəssüf ki, mən həmin görüntüləri bu qurğu ilə sizə göstərə bilməyəcəm. Amma 4 dəfə çıxdığım sistemlə o qurğuların hamısını bir-bir sizə göstərəcəydim. İnanıram ki, çoxunuz artıq baxmışsınız o görüntülərə, Ağdamdan görüntülərə baxmışsınız, görmüşsünüz. Mahiyyətdən belə anlamaq olur ki, səfərdə məqsəd beynəlxalq ictimaiyyəti ermənilərin törətmiş olduğu vəhşiliklə tanış etməkdir. Orada gördüğünüz kimi hətta qəbirləri oyub, eşib, qəbir içindəki o mərhumların sümüklərini də çıxardıb. Qəbirlərin yeri çala kimi görünür. Qazılmış qəbirlər damısı, eşilmiş qəbirlər damısı. O viranəlikləri də görürsünüz, dəfələrlə görmüşsünüz. Mən də dediyim kimi, çoxdan bilirəm mən oranın viranəlik olduğunu. Maraqlı mənim üçün bir şey. Atılan adımı təqdim edildiyi kimi görürsünüz. Diplomatik misiya yerinə yetirdilər ki, qoy, beynəlxalq aləm görsün ki, erməni vandalizmi nədir, urbanizasiya. Sistemleri, ümumiyyətlə, şəhər yoxdur da, baxırsınız. İşğal ərazilərində normal bir güşə yoxdur. Hamısı bir anəlikdir. Dəfələrlə də bildiririk ki, bunu törədən erməni vandalizmidir. Dəfələrlə də təkrar-təkrar deyirik ki, biz qonşuluqda yaşamağa hazırıq, birgə yaşayışa hazırıq. Və dünya çatdırmaq istədiyimiz odur ki, mahiyyəti etibarilə, ay dünya ictimaiyyəti, baxmayaraq ki, bunlar bizim ölülərimizi də qəbirdən çıxardıb, sümüklərini itiriblər, qeybət çətiriblər. Amma biz onları qəbul edirik, yaşayırıq. Dünya ictimaiyyəti inanacaq bizim dediyimizə. Siz inanırsınız özünüz. Dünya ictimaiyyət, İngiliz özünün qəbirsanlığının o cür bir anəliyə çevrilməsini, ölüsünü qəbirdən çıxardıb çölə atan bir milləti xalqı yenidən özünün qonşusu edər, fransız edər bunu, rus edər, alman edər bunu. Dünyanın aparıcı devletlerinin bütün milletleri müraciət edir. Sizler, sizin ölümüzü, şehirlerinizi, kentlerinizi, o vəziyyətə salamı yeniden kabul edip, onlarla birlikte yaşayarsınız. Qoyun sualı belə qoyaq da. Sualı belə qoysa, daha yaxşı çatdırmış olarıq dünya ictimaiyyətini. Yəni, bu 30 ildə göstərdiyimiz iki sifətliliyi yenidən göstər etməyək də, üzdə bir söz deyib, dalbada isə başqa söz deməyək də. Şəxsən mən həmişə demişəm ki, heç kəs milli kimliyini gedib marketdən almır. Milli kimliyi verən yaradan Allah'tır. Herkese
bir milli kimlik verip onu yaradım. Beni Türk yaradı, o birisini Ermeni, bu birisini Rus, birini Nemes, birini İngiliz, diğerini Fransız. Onu insan özü almır, Allah verir. Həmi də həmişə demişəm ki, erməni xalqı bütövlükdə günahkar deyil. Onu törədən, o xalqın o cür hərəkəti törətməsini vadar eləyən, məcbur eləyən ideyalar da var, insanlar da var. Bunu da həmişə demişəm. Lakin, Arakelinlə Hayqanuş özü öz törətdiyi əməli bilmir. Bax elə o Ardam Şəhidlər Xiyabanından 2-3 kilometr yuxarıda yaşayan, Əsgəranda yaşayan Hayqanuşla Anuş Sıramış Arakeliya Mikırtız ağlı kəsmir ki, o Ağdamdakı qəbirsanlığı oyub, eşib, simühləri çıxardan ya elə o Hayqanuşun özüydü, ya da Hayqanuşun qoşusuydu. Güya onu o bilmir. Yaxşı bilir, qaşa. Güya Rus bilmir bunu. Güya Rus bilmir bunu. Bəs bilə-bilə niyə həyatsızlığına salıb orada yaşayır və həyatsızlıqlarına da salıb hələ gedib İrəvandan avtobusa mindirib gətirib tökürlər ora. Biz nə vaxta qədər belə olmalıyıq? Nə vaxta qədər belə yaşamalıyıq? Və bu nə yaşayışdır? Yer üzündə bəm, bizdən başqa xalq yoxdur. Mən rast gəlməmişim. Yer üzündə Azərbaycan xalqı qədər son 100 ildə başına müsibətlər gətirilən xalqa mən rast gəlmədim. Gəlmədim, 70 yaşında dünyanın çox-çox ölkələrini gəzdim. Dünyanın çox-çox xalqları ilə iş yoldaşı oldum. Özlərinin vətənlərində işlədim. Mən belə müsibəti dünyanın heç bir yerində görmədim. Bəli, bilirəm ki, Vyetnamla Çin arasında da belə milli düşmənçilik əsrlər boyu davam edir. Amma orada bu cür viranəlikləri mən görmədim. Görmədim. Əfqanistan kimi yerdə bu cür Qarabağ viranəliyinə bənzər viranəlik mən görmədim. 10 il orada müharibə getdi. 10 il nədir? Əfqanistan gözün açandan belə müharibədədir də. Gözün açandan Əfqan torpağı, Əfqanistan torpağı müharibədədir. İnsan orada anadan olur müharibədə, ölür müharibədə. İnsan ömrü hilə keçir orada. Mən orada bu cür bir anəliklər görmədim. Çeşenistan'a 2008-ci ildə mən öz avtomaşınımla birbaşa mənə Dağıstanda nə qədər elədər ki, sən neyinirsən, böyründə, maşınında körpə uşaqlar var. Çeşenistan müharibə zonasıdır. Orada bu dəqiqə iç sahibini tanımır. Rusiya hücum eləmişdi Gürcistana. NATO qoşunlarda xəbərdarlıq eləmişdi, geri qayıtmasam mən də girirəm Gürcistana. Gürcistan ərazisindən Rusiya öz qoşunlarını çıxardıb qaytarmışdı Şimal Qafqaz ərazisinə, Çeşenistan ərazisinə. Yol boyu Dağıstandan başlayaraq düz Krasnodarın o məşhur bir Uzlavoy stansiyası var. Qafqazqaya, Krapotkin. Ora qədər yol boyu dəhliz, hamısı Rusiya ordusu. Mən onların içi ilə getdim. Çeşenis, Grozunun içindən dirəndim ki, mən oradan gedəcəm. Gözümlə görüm ki, burada neçə ildir müharibə gedir. Bura nə vəziyyətdir? And olsun Allaha, Qarabağ viranəliklərini mən Çeşenistan ərazisində görmədim. Akşi, yalan demirəm, görmədim mən. Görmədim. Amma bugün gedirik, Qarabağda görürük. İki sifətli. Həmi dünya erməninin törətdiyini göstəririk. Həm də dünya deyirik ki, biz Taleyrant xalqıq.
yaşayabileceği yollarla. Bu iki sifatlilik kime lazım? İki sifatli diplomatiya mı? Rezalet gününde görmüşem yer üzerinde hemşer. Rezalete düşen vaziyette gördüm. Mətbuatı iki sifatli, diplomatiyası iki sifatli, qeyteleri miniki sifatli. Ancak esas mesele nedir? Tez orada kimisə tapaq, dürtülək böyrünə bir selfie çəkdirək, internetdə paylaşaq. Güya bununla bu oldu, kişi əməlli başlı bir adam. Mən sən adamsan, sən adam olsan, gedib o qəbirsanlıqda yalanmam, dizini yerə qoyub, ciddə girib, nə artistliyə edirsən? Sən adam olsaydın, elə o qəbirsan mən gedib. O qəbirlərin üstündə dayana bilmərəm. Məni yaradan Allah haqqı dayana bilmərəm. Əsəbindən çatlayıb, elə o eşilib çıxarılmış qəbirin quyusuna da yıxılıb ölərəm orada. Mən qayda bilmərəm orada. Mən qayda bilmərəm. Vəhşiyə dönüb fikirib, oradan özümü salaram əsgərana. Geri qayıtmaram ki, bu dəhşəti gətirin mənə göstərməyin. Dəfələrlə demişəm. İşğal ərazisində yeganə salamat qalan minlərlə qəbirsanlıqdan yeganəsi Qəbət qəbirsanlığıdır. Kənd viranədir, qəbirsanlığı salamat. Yeganəsi odur. Kömək edib o qəbirsanlığın düşmən əlinə keçməməsi üçün Mənlə bərabər həmin gecə o qəbirsanlıqda ölümlə üzbəz dayanan uşaqların hamısına həmişə ad-bal sadalayıb minnətdar olmuşam, yenə də minnətdaram. Yenə də minnətdaram ki, yaxşı ki, oranı da heyl elə bilmədilər. Hər halda fərqi yoxdur. İstəyir Laçında o qəbirsanlığı günə salsınlar, istəyir Qərbətdə. Bu bizim qəbirsanlıqlarımızdır, bu bizim tariximizdir. Bu cür diplomatiya olmaz. Diplomatiya biz şərh kəsmişik. Bəli, şərh kəsmişik. Diplomatiya hücum diplomatiyasıdır. Hücum diplomatiyası. Bəli, buyur ay dünya, gəl, bax, qəbirə bax, görürsən. Sümüyün bəzisi qalıb qəbirdə, amma bəzisi yoxdur, çıxardıb aparıblar. Viranəliyə çeviriblər. Bir dənə salamat yer yoxdur, ay dünya. Amma özünüz deyin, sizin başınıza bu oyunu gətirən qonşu ilə təzdəndən qonşu olardınız mı? O sualı qoyun. Sualı heylə qoyun. Bu cür görüntü ilə biz gedib orada kimlərləsə təzdəndən Araşinlə, Yahaqanışla araşaxır işə bilmərik. Şəxsən mən işə bilməyəcəm. Heç şəxsən mənim gümanım da yoxdur ki, mən o qərbəndə qayıda biləcəm. Gümanım da yoxdur ki, ömür bəs eləyəcəm ora qayıtmağa. Getmək, görmək şərt deyil. Mən həmişə demişəm, mən oranı 2004-cü ildə hər iki ordunun basıb, saymayıb, tahtalayıb, tahtalmağa boynuz olmuram. İstər Azərbaycan əskəri olsun, İstər erməni əskəri. Onun qoruduğu postdan mən keçib gedə bilmişəmsə, elə onu basıb tatalmaqdır da. Keçdim, getdim, çəkdim də gətirdim də oraların viranəliyini. Mən 16 il bundan əvvəl görmüşdüm. Şərt gedib onu görmək deyil. Şərt oranı tikib qurub, heç olmasa o köhnə qaydasına gətirib, salıb, orada 5 gün, 10 gün yaşamaqdır. İstək odur. İstək odur. Yoxsa gedim orada bir devlət vəzifəli şəxsinin böyrünə dürtülü mobrislərə də deyim ki, tez sefiliyin bunu qalq internetə. Heylə-heylə qoydunuz siz oraları. Heylə-heylə eləyə-eləyə, mənfurluq eləyə-eləyə. İkizlilik, minsifətlilik, Qarabağın özü ilə, Qarabağın adı ilə al, ver, eləyə,
30 il o arazi kaldı sahipsiz ki bugün gidip gözünüzle görürsünüz ne güne kaldı. Kalkın devirek, kalkın Abdurrahman'ı devirek, kalkın Kamran'ı devirek, kalkın Ayaz'ı devirek, kalkın ne bileyim Əbülfəzi getirek, Əbülfəzi kaçırdılar veyahut koşuldu getdi. Kalkın Heydar Aliyev'i devirek, kalkın İlham Aliyev'i devirek. 32 ildi 88'in fevralından bugünə, artık 33. ildi. 33. düz bir qərinədir ki, bu cür avara sərgərdan hərəkətlərinin hesabına ora qaldı sahibsiz, oranı saldılar o günə. Bəzisi sual verir ki, baxıram internet şəbəkədə. Aktiv cavanlardan biri o birisinə yazır ki, səni niyə dəvət etməmişdilər? Bir cavan məşhur digər bir cavana yazır. Özümü saxlaya bilmədim. Dedim, bala bu əvvəla çox maşallah böyükdü. Sığışa bilməyəcəkdi. İkincisi də orada elə basabasıdır ki, buna o şirit verməyəcəkdilər. Nə yesin ona? Biri də yazıb Laçınlara ki, Laçın azad edildi, amma hayf ki, Laçına getməyə arzusunla ilə baxa-baxa qalmışıq. Ona da özümü saxlaya bilmədim, yazdım ki, qardaş, hələlik Laçınlara o şirit yoxdur. Girəbə zəlliləri elə basa-bas salıblar ki, elə gir ha girdi ki, sizə o şirit yoxdur. Mahiyyət, bilirsiniz mahiyyət. Mahiyyət budur ki, eyni senari ilə, eyni ağılla, eyni hərəkətlərlə də hamı o cümlədən mən də. Mən elə anadan gələndən bax, bu gördüyünüz kimiyəm, mən də elə həmin xasiyyətdən dəyişməmişəm. O birisi də girən kodu, girə vaxtarır, vaxt tapan kimi basır özün ora, başın dürtür ora. Dəyişmir, heç kim dəyişmir. Arakenlə Haqanuş da nəyə hazırlaşır, hələ onu Allah bilər. Seyduruz səhər nə deyəcək, onu da Allah bilər. Bəzisi yazır ki, mənafi, yeni bir xərtə, yeni bir siyasi iqtisadi filan. Əkşi nə yenilik? 33, 100 ildən, 1905-ci ildən bugünə qədər Ermənistanla, daha doğrusu erməni ilə Azərbaycan arasında 1905, 1908, 1915, 1918-ci illərdə ağır müharibələr, ağır döyüşlər olub zamanına görə. Onun heç birində Qarabağ əraziləri bugünkü viranəliyə çevrilməyib. 13-cü əsrdə Monqol Tatarlar hücum eləyib Qarabağa. Qarabağ bu cür viranəliyə qalmayıb. Hansı ki dünya bugünün özündə də Monqol Tatar ordusunu həmin dünya ictimaiyyəti dediyimiz ictimaiyyət vəhşi bir barbar ordu kimi tanıdır. Heç o vəhşi Monqol Tatar ordusu Qarabağı günə salmamışdır. Amma son bir qərinədə Qarabağ qaldı sahibsiz, sözün əsr mənasında sahibsiz qaldı. Məni assalar da deyəcəm Qarabağ sahibsiz qalmasaydı, Qarabağ günə düşməcəkdi. Heç olmazsa düşmən görəcəkdi ki, çəkilməyib. Getmirək, durub burada. Qirəbə axtarır ki, keçsin, gəlsin. Viranəliyə çevirməyin. Gəlsə, qayıtsa, onlar da bizi viranəliyə çevirəcək. Heç olmazsa bunu bir dəyərdik. Amma gördülər, yox aşıyı. Biz elə Bakıda yalnız hərəmizin bir bayrağa bürünmüşük. Həvəs alıq ki, qalxın devirək, qalxın devirək. Yalnız bunu elədik. Onlar da gördü ki, sənə bizim başımız devirməyə qarışıb. Sahibsiz yerdir. Söhdülər də, satdılar da, qaşa satdılar. O Ağdamdakı imarət kimi evlərin, o cümlədən kəhlərindəki evlərin birini 100-200 dollara satırdılar İran maşınlarına. Ki, al 200 dollar ver,
Git bu de bu evin neyin istiyorsan istersen hamısını sök yapar. İndi de yine söke söktü, yine daşı ha daşıdı. Ben bir necide demişim. Kimin girevesine düşürse gedir oradan. Ne bileyim metal kırıntısı, metal. Azıb təzib kalmış inek koyun. Ermeni koyun da saklayır. Da arakel de keşif koyun saklama. Ne bileyim eline keşenden götürüp gelme. Qarət düşen ev sonu qarət edilecek. Bu dünyanın kaydası var. O heç vaxt pozulmuyor. Bəli Hüseyin Tural, Allah bahisqara lənət eləsin. Bəli, Həsənov emin, görürsən mi qardaş, özün şahitsən, Əli Soy Aliyev, görürsən mi? Beşinci dəfədir ki, mən cəhd elədim efirə çıxım. Telefonla çıxırdım, dərhal da az keçmirdi dayanırdılar. Telefonla çıxanda bu ekrandan istifadə edirəm görüntüləri, verirəm efirə, ya o birisi notbookla verirəm efirə. İmkan vermədilər, axırda mən vadar oldum. Bir ekranla, tək ekranla çıxdım efirə. Bu birbaşa internetə qoşulmuş kabel sistemdir. Da bunu da pozacaqlarsa, onda mən nə deyim? Mən dərdimi burada danışıram. Mənim dərdimi danışmağa yer üzündə canlı bir insan yoxdur. Mən ayda, ildə, həftədə bir dəfə evdən bayıra çıxıb, nə bilim, bərbərxaniyə, ya harasa bir insanla çalışmaya gedirəm. Mən də dərdimi deməliyəm, mən də insanam. Öz də dərdli insanam mən. Mənim dərdimi heç bir karvan çəkib apara bilməz. Bir karvan mənim dərdimi çəkib apara bilməz. Mən üzübərkəm ki, hələ dözüb o dərdi içində çəkə bilirəm. Belə olmaz. Belə ki, sifətlilik bizi saldı bugünə. Belə iki sifətlilik de davam etsə, biz bundan da betər günə düşəcəyik. Yenə də deyirəm, bir tərəfdən həmin beynəlxalq aləmə göstəririk ki, görün vəhşilər nə günə salıblar buraları. Digər tərəfdən də deyirik ki, biz hazırıq onlarla birlikdə yaşamağa, hətta Xankəndinin özündə. Hələ Xankəndi ətrafındakı və yaxud Xankəndinin özündəki Azərbaycanlı qəbirlərindən xəbərimiz yoxdur. Hələ girməmiş yox. Hələ Ağdərədəki qəbirlərdən xəbərimiz yoxdur. Martunidəki qəbirlərdən xəbərimiz yoxdur. Əsgərandakı qəbirlərdən xəbərimiz yoxdur. Hələ digər ərazidəki qəbirlərimizdən, Azərbaycanlı qəbirindən xəbərlərimiz yox. Təsəvvürümə gətirirəm orada nə vəziyyət. Çünki hələlik bizi Seyduru sonra bıraxmır. Seyduru sonra bıraxmır bizi. Sülh yaradır. Mənim qəbrimi eşib, meydimi çölə tullayan Arakellə mənim nəvə nəticəm arasında sülh yaradır ki, görba gör babanızın sümüyü elə belə olmalıydı. Unudun geçsin gəlin, Arakelin sümüyü yaxşıdır. Anışın da əti yaxşıdır. Təzdəndən qoşulun bir-birinizə, yaşayın bir yerdə. Anışın onun Arakel deyir, iti görüm, qurdu görüm, onları görmüyor, yaşamayacaq. O da elədir, açıq-açıqar deyil. İndi 5 adam da olsa, 15-də olsa, o qalanlar və zorla yığıb qaytardıqları. Onlar da elədir, biz dedi, biz yaşamayacaq. Arakelinlə Hayqanışın orada qalan rəhbər də deyir ki, ordumuz da olacaq, imkan verməyəcək ki, bizə əynə dur deyən olsun. Mən biraz sayr formada deyirəm də, ikizli diplomatiyanı bacarmıram. Çılpaq şəkildə qoyuram ortaya. Hələ ki, belə gündür.
Hele ki belə gündür. Şey durusun da, bu neçə ay ərzində minadan təmizlədiyi yerləri mən yazmışam. Nə qədər sahə təmizləyib, neçə dənə mina zərərsizləşdirib. O hesabına Azərbaycan vətəndaşının ikisinə bir dənə mina basır. 4 milyon yarım verdikləri rəqəmə görə. Güya işğal ərazisində minalar var. 4 milyon yarım hər iki Azərbaycanlıya bir dənə mina. Təmizlədikləri yerdə məlumdur ki, gün ərzində neçə sot torpaq təmizləyə bilirlər ya hektar. Baxıram, televiziyada göstərir, mina təmizləyən anam anın əməkdaşıdır. Qərvənddən bizim kənddən danışır. Hazırda baş Qərvənd ərazisindəyəm. Minaları təmizləyirik dəmir yol boyu. Nə deyim bana? Təmizlə bala. Allahın himayəsində ol, minaya düşmə, təmizlə. Əlbəttə, dəmir yol lazımdır. Magistral yol lazımdır ki, o tikiləcək yeni şəhərlər, kətlər mal materialla təmin edilsin, dəmir yolla daşınsın. Başa düşürəm. Başa düşürəm, amma çətin. Həm göstəririk ki, ay dünya, buyur, qəbirlərimiz bugünə qalıb. Həm deyirik ki, biz Azərbaycan vətəndaşlığını qəbul edib, birlikdə yaşamaq istəyən ermənilərə buyursunlar, yaşasınlar. İngilis gülür. Bilirsiniz niyə? Nemes də gülür. Urusun özü də gülür. Bilirsiniz niyə? Deyir Allah haqqı, normal millət, normal xalq bu cür deməz. Bunlar ya anormaldır, ya da firisti eləyirlər. Bura ayaqları toxunan kimi qisaslarını alacaqlar. Güya dünya diplomatiyası elə dünyanın uşağı deyil, heç bir şey qanmır. Görmür o ikili danışıqları, xəbəri yoxdur. Nəyə? Deyim, xoşunuza gəlirsə deyim ki, Arakel babamızın qəbirin söküb, sümüyün aparıb, tulluyub donuzun qabağını əcəb eləyib, bağışlayaq. Axı, elə desə məni od deyirsiniz, yandırırsınız o dəqiqə. Söyəyirsiniz. Söymədiyiniz hissə qalmayacaq. Bacarmıram da mən elə yalan deməyəm. Olanı deyirəm də mən. Gördünüz ki, həqiqətən də dədə-babalarımızın qəbirlərini söküb, sümüklərini çıxardıb turur. İnandınız, ay mətbuat, ay qıhıtılar, qıhıtı, bu da təzə şəbəsənər, qıhıtı. Güya bu 32 ildə qıhıtı yaralı barmağa bir sarıq qoymuşdu. O büdcəni talan eləyənlərin müəyyən qismi də o qıhdı deyil. Azay nədir familiyası? Onun o ambarından pay götürənlər qıhdılar deyil, yarısı sənin, yarısı mənim. Onlar deyil, hərəsinə bir püşkəkdə bir kabinet açdınız, verdiniz, hamısının da adının əvvəlində Qarabağ. Sağılçasından yaranan Qarabağ əllərinin hüquqlarını müdafiə ictimai birliyi, sol budundan yaralanmış Qarabağ əllərinin ictimai birliyi, kürəyindən yaralanmışların ictimai birliyi, orta barmağından yaralanmış, bədənin əzalarının sayına görə az qala Qarabağ əllərin böldüyünüz, parçaladınız. Düzdür, dərsiniz biz eləmədi ya, hökumət elədi. Hökumət eləyirdi, siz də ağıl olaydı da, siz ağıl olaydınız da, getməyidiniz. Dediniz, niyə? Bir müharibə əlilləri cəmiyyəti var və kifayətdir. Vahid bir birlikdə birləşmişik. Yoxsa, hələ eləsi də var ki, nəinki Qarabağ müharibəsində yaralanmış harasındansa əlillərin ictimai birliyi. Yaralanma ehtimalı olan əlillərin ictimai birliyi.
ehtiyatta olan zabitlerin ictimai birliği, veteran zabitlerin ictimai birliği, sağ cinahta dövüşen zabitlerin ictimai birliği, merkezde dövüşenlerin ictimai birliği, sol cinahın birliği, ikinci şalonda dövüşmüşlerin, reyt brigadasında olanların birliği. Yani neçə yerə bölündünüz, parçalandınız. Bədbaxt uşağı bədbaxt. Heç kəsi xətrinə dəyməsin. Heç kəs küsməsin, heç kəs inciməsin. Zatıma, kökümə lənət, əgər zərrə qədər yalan deyirəmsə. Bir-birinizi qısqandınız. Elə ki, bu ictimai birlik bir yerdə bir selfisi görüldü, tez çöndünüz özünüzükilər, bizimkilər gəlin, hərriyə tapaq görə kimi tapıb bir selfidə bir çəkdiririk. İndi bugün də elə selfiləşməkdən başqa bir şey eləmədim. Şəxsən mən ora getdim. Əvvəla məni dəvət eləməzlər. Dediyim kimi, 5 il bundan əvvəl dəvət elədilər, gördünüz getdim, internetdə var nələr dedim. Peşman oldular dəvətlərinə. Bilirlər ki, yenə də getsəm, yenə də heyrə edəcəm də, nə deyəcəm. Məndə bir sifət var.